Videomuzu beğəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Kənd təsərrüfatı ilə məşğul olanların karantin dövründə hərəkət qaydası müəyyənləşib. Bu qaydaların nələrdən ibarət olduğunu bilmək istəyirsinizsə, diqqətiniz bizdə olsun. Yazın gəlməsi ilə ölkəmizdə kənd təsərrüfatı işlərinin aktiv dövrü başlayır. Kənd təsərrüfatı ilə məşğul olan şəxslərin təsərrüfat işləri artır. Bəs ötən ildən dünyanın bəlasına çevrilən, fevral ayından isə ölkəmizdə də aşkarlanan koronavirus infeksiyasının geniş yayılmasına qarşı karantin rejiminin tətbiq edilməsi, insanların çölə çıxmasını məhdudlaşdıran qərarların qəbulu kənd təsərrüfatı ilə məşğul olan insanların işlərinə mani olacaqmı? Nazirlər Kabineti tərəfindən 124 sayılı qərar qəbul olundu bununla qədər olaraq aprel ayının 2-sində, aprel ayının 4-ündə həmin qərara əlavələr oldu, düzəlişlər oldu ki, kənd təsərrüfatı işçiləri, fermerlər rahat formada karantin rejiminə əməl etmək şərti ilə rahat formada hərəkət edib öz təsərrüfatlarına məşğul ola bilsinlər. Yəni bu qərara uyğun olaraq, bu əlavəyə uyğun olaraq Respublikamızdakı fermerlər, tədarikçilər, təchizatçılar, agronomlar, baytar həkimləri, zootexniklər, mexanizatorlar və bu sahədə çalışan mövsümü və daimi işçilər qaydalara uyğun olaraq hərəkətə icazə verilmişdir. Bayaq qeyd etdik kimi, təbii ki, karantin rejimlərinə əməl etməklə, yəni kollektiv şəkildə bir yerdə olmamaq şərti ilə, bir-birinə məsafə saxlamaqla, adətən də bildiyimiz kimi açıq sahələrdə fərdi qaydada işləyirlər, işçilər. Bu baxımdan bunları rəayət etməkdən işləyə bilərlər. Hüquqi şəxslər və fiziki şəxslər asan imza, elektron imza vasitəsi ilə ondan istifadə etməklə icazə.y-agro.az saytından istifadə etməklə özlərini və öz işçilərinin qeydiyyatını keçirməlidir. Və orada onlar deməli işçilərinin şəxsiyyət vəsiqəsinin nömrəsi, fin kodu və digər məlumatlar daxil etməklə razılıq əldə etmiş olurlar. Bir də var elə insanlar var ki, bunlar bir kənddə yaşayırlar, rayonun digər kəndində onların torpaqları var və yaxud da ki, rayona bunlar daxil olub, rayonda dərman dükanlarına hər hansı bir preparatların ya gübrələrinə alınması filan məcburiyyətində qalırlarsa, bu halda kənddən kəndə, kənddən rayona, rayondan kəndə hərəkət etməkdən ötəri yerli icra nümayəndələrindən arayış alırlar. Bu xüsusi formada, forma bir deyilir buna. Yəni Nazirlər Kabinetinin qərarının, Nazirlər Kabineti xüsusi bir formada bu müəyyən edir və icra nümayəndələrində bu formalar var və vətəndaşlar bu formaları almaqla yenə sərbəst hərəkət edə bilərlər bayaq qeyd etdiyim kimi karantin rejimlərinə əməl etməklə. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.